Şəkidə rayon şəhidlərinə həsr olunmuş Zəfərin kölgəsi Şəki sərgisi keçirilib. Sərginin açılış tədbirində rayon rəsmiləri, şəhid ailələri və ictimaiyyət nümayəndələri iştirak edib. Sərgidə rəssam Elmar Məmmədzadə və Natiq Məhərrəmovun müəllifliyi ilə hazırlanan Vətən müharibəsi şəhidlərinin şüşə üzərində kölgə effektli portretləri nümayiş etdirilib. Çıxış edənlər qəhrəmanlarımızın adlarının daim yaşadılması üçün belə tədbirlərin əhəmiyyətini qeyd ediblər. Sonda qəhrəmanlarımızın portretləri onların ailələrinə hədiyyə edilib. Bugün elə bil ki, Elmar müəllim o mənim yaralı ürəyimə bir damcı da olsa su səpdi, su çilədi. Çünki rəssam elədir ki, onun duyumu, onun qabiliyyəti, onun hissləri başqa cürdür. Biz evladımıza evlad gözü ilə baxırıq, amma onların baxışı başqadır. Özdə mən baxdım, bugün çox sevindim, başqa bir əsərlə tanış oldum. Elə bir o çox çətin bir rəsm əsəri idi, yəni bunu işləmişdi. Ona uzun ömür, can sağlığı arz edirəm. Əvvəlcədən Elmar müəllim ipək üzərində, şəffaf ipək üzərində işləyirdi bu şəkilləri. Sonra, yəni görüb, mən onu şüşə üzərində köçürdüm. Gördük, görüşdük. Bu layihə mənə gəldi. Yəni, düzdür, 4-5 ayda əziyyətimiz oldu. Sağ olsun, dəstəklərimiz də çox oldu. Hamıya təşəkkür edirik, daha adı-bağı demirəm. Amma, yəni, 71 şəhidi ev-ev düşüb, şəkil hazırladıq, aldıq. Daha sonraki layihələrdə Zəfərin kölgəsi Qəbələ, Zəfərin kölgəsi Balakən və digər rayonlar var. İndi hal-hazırda onların üzərində işlər gedir. İnşallah portretlər tam hazır olduqdan sonra həmin rayonlarda yenə bu formada tədbir təşkil olunub, ailələrinə hədiyyə olunacaq.